Değerli tamaşaçılar, ənənəvi xahişimiz var. Kanalda olanlar, verilişi bəyənin, kanala abunə olun. Beləliklə, Azərbaycanda zəlzələ, bu rayonlarda zəlzələ olubdu. Yəni, zəlzələ də Ermənistanda olub, Azərbaycan qərb rayonlarında bu hiss olunub. Ermənistanda 4,1 maqnitudalı zəlzələ olubdu. Zəlzələrin tədqiqat bürosundan verilən məlumata görə, zəlzələ Tovuz stansiyasından 39 kilometr cənub-qərbdə Ermənistan arasında qeyd alınıb. Zəlzələ 2 kilometr dərinlikdə baş verib. Azərbaycanın sərhəd rayonlarında zəlzələ 3 bala qədər hiss olunub. Allah belə eləyə ki, Ermənistanda bir dəfənlik 9 bal zəlzələ olsun ki, bəlkə onlar yer üzündən silinə. Əziz tamaşaçılar, dəyərli izləyicilər, davam edirəm. Davam edirəm və demək, İstanbul zəlzələdən söhbət düşmüşkə, İstanbulla bağlı həyəcan təbili çalınır. Cəmaat nə etməlidir? Ev eşiğini atıb harasa. Görək nə yazıblar burada. Türkiyədə əsasən də İstanbulda dəhşətli zəlzələrin baş verməsi haqqında çoxdandır fikirlər səslənir. Hətta Kahramanmaraşda sonuncu zəlzələ olanda mən elə bildim ki, İstanbulda da eynisi olacaq. Lakin tamam başqa cür oldu. Bu sözləri Yeni Sabah Azad açıqlamasında Ənvər Əliyev, seismolog Ənvər Əliyev deyib. O, Türkiyədə AFAD'ın Böyük İstanbul zəlzələsinə hazırlıqla bağlı şəhər ətrafı ərazilərdə geniş konteyner şəhərcikləri qurmasının səbəblərinə, habelə İstanbulda dəhşətli zəlzələnin baş verə biləcəyi ilə əlaqədar səslənən iddialara münasibət bildirib. Ənvər Əliyev söyləyib ki, İstanbulda zəlzələrin olacağını deyirlər, bu söhbət çoxdan var. Amma dəqiqliklə kim necə deyə bilər ki, zəlzələ 100% olacaq? Onun fikrincə, cəmatı indidən vahiməyə salmaq da düzgün deyil. İndi cəmat nə etməlidir? Ev eşiğini atıb qaçacaq mı? Mən elə deyər ki, Böyük İstanbul zəlzələsi tezisi ciddi bir fikir deyil. Bunu qabaqdan demək çətindir. Çünki zəlzələnin vaxtını və məkanını demək mümkün deyil. Lakin seismik zonalarda yerləşən şəhərlərdə zəlzələnin olması labüddür. Xarici mütəxəssislərin son illərdə İstanbulla bağlı həyəcan təbliğ çalır və bu gözlənləndir. Lakin indiki mərhələdə cəmaatı təşvişə salmağın mənası yoxdur. Elmi cəhətdən də bu məsələ ciddi bir şey deyil, deyə o fikirlərini tamamlayıb. Digər bir zəlzələ ilə bağlı açıqlama var, əziz dostlar, dəyərli izləyicilər. Demək, Türkiyədəki davamlı zəlzələlərin Azərbaycana təsiri ola bilərmi? Ola bilməz. Hər halda veriliş əsnasında bunun cavabını sizə çatdıracağım. Türkiyədəki davamlı zəlzələlərin Azərbaycana təsiri gözlənilirmi? Məşhur geoloqla müsahibə var. Türkiyənin şimal-şərq bölgəsində meydana gələcək zəlzələlər Azərbaycana təsir edə bilər. Bunu Türkiyənin Qazi Universitetinin dosenti, geoloq və fəlakətlərin idarə edilməsi üzrə mütəxəssisi Bülent Özmən konkret az saytına müsahibəsində deyib. Ekspert demək, sualları belə cavablandırır. Jurnalist sual verir ki, Bülent bəy, son zamanlar Türkiyədə tez-tez zəlzələlərin baş verdiyini görürük, həmçinin çoxlu aftershocklar da meydana gəlir. Bunların əsas səbəbi nədir? Əslində Türkiyədə zəlzələrin davamlı olduğunu demək doğru deyil, çünki ölkəmiz zəlzələ bölgəsində yerləşir. Təəssüf ki, Türkiyədə zəlzələ meydana gətirmə ehtimalı olan çox sayda fay həddi var. Bunların sayı isə 550-yə çatır. Yəni, bu qədər çox aktiv fay xəttinin olduğu bir ölkədə zəlzələlərin baş verməsi son dərəcə təbiidir. Bu, indiyə qədər belə olub, gələcəkdə də belə olacaq. Türkiyədə keçmişdən günümüzə qədər olan zəlzələ hərəkətliyinə baxdıqda da son illərdə hansısa anormal artım tempinin olmadığını görürük. Bəs nə üçün son zamanlar zəlzələlərin daha çox olduğu deyilir? Cavab, çünki 6 fevral 2023-cü il tarixində əsrin fəlakəti adlandırılan Şərqi Anadolu fay xəddi üzərində 7,7 və 7,6 ballıq
İki böyük zəlzələ yaşandı. Bununla əlaqəli Şərqi Anadolu fay xətti üzərində hələ də çox sayda aftershocklar meydana gəlməkdədir. Hətta bunların sayı 45 minə çatır. İrəliləyən zamanlarda bunların sayı və intensivliyi azalsa da yenə də baş verəcək. Amma əsrin fəlakətinə görə Şərqi Anadolu fay xətti üzərində meydana gələn aftershocklarla yanaşı ölkənin fərqli bölgələrində də zəlzələlər yaşanmağa davam edir. Əslində bu zəlzələlər illərdir baş verir. Sadəcə olaraq biz 6 fevral zəlzələlərindən sonra bunlara daha çox diqqət etməyə başladıq. Halbuki keçmiş illərdəki zəlzələ statistikalarına baxdığımız zaman təxminən 3-4 gündən bir 4-5 ballıq, 3 həftədən bir 5-6 ballıq, ildə də 1-2 dəfə 6-7 ballıq zəlzələlərin meydana gəldiyini görürük. Bütün bunları nəzərə alsaq, zəlzələlərin təbii şəkildə baş verdiyini deyə bilərik. Sual. Son günlər yenidən Türkiyədə güclü zəlzələlərin ola biləcəyi iddia olunur. Bununla bağlı nə deyə bilərsiniz? Cavab. Təəssüf ki, Türkiyədə keçmişdən indiyə kimi intensiv şəkildə zəlzələlərin meydana gəldiyini görürük. Xüsusilə ölkəmizdə 5 və daha yuxarı baldakı zəlzələlər dağıntılara da səbəb ola bilər. 1900-cü ildən indiyə kimi təxminən 6 ildən və 7 və daha yuxarı halda böyük zəlzələlərə ölkəmizin sarsıldığını görürük. Bu bəzən ardıcıl 2 il, bəzən uzun illər sonra baş verir. Amma təəssüf ki, ümumi olaraq zəlzələlərin yenə də baş verəcəyini deyə bilərik. Ölkə olaraq bundan qaça bilmərik. Yəni, Türkiyədə yenidən güclü zəlzələlərin gözləndiyini proqnozlaşdırmaq olar. Amma zəlzələ elmi bizə bunun nə zaman, harada və hansı gücdə olacağını söyləməyə şansı vermir. Həmçinin tezliklə İstanbulda güclü zəlzələ meydana gələcəyi ilə bağlı proqnozların durmadan artdığını görürük, sual olunur mütəxəssisə. Yəni, yaxın zamanlarda İstanbulda zəlzələ gözlənilirmi deyə jurnalist sual verir seismolog Bülent Özmənə. Bülent Özmən isə cavab verir. Ümumiyyətlə, Türkiyənin istənilən bir yerində hər an zəlzələ baş verə bilər. Bəli, İstanbulda da zəlzələnin meydana gəlməsi ehtimallar daxilindədir. Keçmişdə Mərmərə dənizində güclü zəlzələlərin demək, olduğu kimi gələcək zamanlarda da mütləq şəkildə olacaq. 1766-cı ildə Kumburqaz segmentində qırılan fay xətti üzərində 257 ildir böyük bir zəlzələ baş vermir. Amma həmin yer seismik boşluq olaraq göstərilir və istənilən zaman orada zəlzələ olma ehtimalı böyükdür. Demək, böyükdür. İstanbul həm nüfuz, həm də iqtisadi cəhətdən ölkəmizin göz bəbəyi olan yerlərdən biridir. Ona görə də İstanbulda zəlzələ ehtimalı daha çox gündəmə gəlir. Növbəti sual var dostlar. Qardaş Türkiyədə zəlzələlərin və aftershockların intensivliyi artdıqca bunun Azərbaycana da təsir edəcəyi deyilir. Sizcə bu ehtimal nə dərəcədə realdır? Cavab. Türkiyədəki zəlzələ hərəkətliyi ilə Azərbaycan arasında ciddi bir əlaqə yoxdur, çünki bu fay xətləri bir-birindən ayrı hərəkət edir. Ancaq Türkiyənin şimal-şərb ölkəsində meydana gələcək zəlzələlər Azərbaycana təsir edə bilər. Həmçinin əksinə, Azərbaycanda olacaq zəlzələlər Türkiyənin sözü gedən bölgələrinə təsir edə bilər. Təəssüf ki, zəlzələ bizim ölkəmizin bir gerçəyidir. Lakin elm bizə zəlzələyə qarşı hansı adımları atmağımızı göstərir. Biz də bunları əskiksiz bir şəkildə həyata keçirməliyik deyə seismoloq cavabında bildirir. Əziz izləyicilər, dəyərli tamaşaçılar, Allah eləsin ki, ümumiyyətlə zəlzələ olmasın. Düzdür, bu böyük fəlakətdir, böyük itki. Lərlə nəticələrir bütün zəlzələlər. Amma nə edək? Əsas odur ki, tədbirli olmaq, evləri möhkəm, dayanıqlı, zəlzələlərə dayanıqlı tikmək lazımdır. Yeyintilərə yol verməmək lazımdır. Yəni, bu formada biz bunun qarşısını ala bilərik, düşünürəm.